Deməli, dəyərli izləyicilər, bizdə nələr lazım olacaq reseptdə? Ürəyindən və xüsusi çirklərindən təmizlənmiş və yuyulmuş toyuq ciyəridir. Bunu eyni ilə mal və yaxud da quzu ciyərindən də hazırlamaq olar. 1 ədəd ağ soğandan istifadə edəcəm. 3 ədəd belə orta böyüklüyündə acı bibərdir, amma doğramayacağım, tam acılığı keçməsin. O haqqında danışarıq. Sarımsaq lazım olacaq, kiriş. Ev üsulunda hazırlanmış ketçupdur. Bunu istəsəniz marinara sosu ilə və yaxud pizza sosu ilə də əvəz etmək olar. Və yaxud da pomidor hazırlamışıq ki, qışa qalır, kabab pomidor, ondan da soyub əzib, pile tomat deyilir. Ondan da istifadə edə bilərsiniz. Kərə yağıdır, duru yağdır və 2 dəstə ispanaq. İndi keçək hazırlanmasına. Duru yağı əlavə edirəm. Çalışın ki, yağı az olmasın, çünki ciyər nə qədər yağı az olsa düşəcək közərməyə və eyni zamanda da soğan da bununla bir yerdə pişməlidir. Yəni, yanıq dadı gəlməsin yeməkdən. Kərə yağını da əlavə edirəm. Ciyəri əlavə edirəm yağın üzərinə, başlasın qızarmağa. Ciyəri ara sıra qarışdırmaq şərti ilə qapağı qoyuruq, keçirik soğan doğranmasına. Soğanı uzunsov formada da doğraya bilərsiniz. Amma çox yaxşı olar ki, xırda kub formasını doğrayasınız ki, belə deyim, biraz yeməyin içində içsin. Ara sıra ciyərdə qarışdırırıq. Bu arada görsən belə partlayır, belə deyim, yağı tullanır, sıçrayır, ona görə də qapağını qoyuruq. Dostlar, fikir verin, suyu çəkilir, amma qızarmaya düşməyib belə. İndi başlayır yavaş-yavaş qızarmaya düşməyə. Onu sizə qeyd edim ki, çalışın bunu tez-tez qarışdırmayın ki, əzilməsin ciyər. Öz rəngində və öz bütövlüyündə qalsın. Biraz yəni suyu çəkilir, qızarmağa düşəndən sonra o ki, sərt çağırır adamı. Yavaş-yavaş gəlir, çağırır. Onda çalışın asta-asta başlayın qarışdırmağa. Hə dostlar, baxın ciyər artıq yağa düşür. Mən bunu çox da qarışdırmamışam demək olar, ancaq belə. Deməli, ciyərin elə bu vəziyyətdə çalışın duzun vurun. Bir var tərəvəzlərə sonradan əlavə edəsiniz, onun zövqə görədir. Amma ətin özünün duzu olmalıdır. Bu təhcə ciyərə aid deyil ha. Elə hamısına aiddir. Hər bir ət məhsulu pişəndə, qızaranda duz istiyotu özünün addelini ayrıca vurulmalıdır. Deməli, ciyərə duz istiyot və pul biber əlavə edirəm. Qəşəng yağa düşür. Doğradığım soğanlar da əlavə edirəm üzərinə. Soğan da doğrayıb qatandan sonra qapağını qoyuram ki, soğan suyunu bıraksın və yağı bir yerdə düşsünlər, dostlaşsınlar. Videodan da gördüğünüz kimi soğan tam həlli oldu içində, ciyərlə bir yerdə çox qəşəng yağa düşüb. İndi sarımsaqların vaxtıdır. Sarımsağı rəndədən keçirəm, istəyənlər doğraya da bilər. Çalışın ki, soğanla bir yerdə sarımsağı vurmayın. Sarımsaq sonradan vurulsun ki, dadı özünə gəlsin yeməyə. Çünki sarımsaq çox belə qovrulmuş sevmir. Biraz qarışdırılır. Çalışın ki, sarımsağı vurandan sonra temperaturu zəifdə qoyun. Ki, sarımsaqlar yanmasın, yeməyin bütün dadı dəyişməsin. Vəssalam. Biz də bu arada başlayaq ispanaqlarımızı doğramağa.
İstədiyiniz göyərtidən istifadə edə bilərsiniz, amma ispanaq çox yaraşır ciyərə. İspanaqları da əlavə edək. Şimdi karıştırırız bir yerde. Möhtəşəm ketçupumuzdan da əlavə edirik. Ev usuludur, başqa ketçuplarla əsas salmayın. Bildiğin pomidordur yani. Sitadan keçirilmiş. Böyle su əlavə edirik üstünə. Biberləri də üstünə qoyuram, belə bütöv formada. Mənə lazımdır ki, azca acılığı və aroması çıxsın, qoxusu çıxsın. Qapağı qoyuram, zəif temperaturda bir 15 dəqiqədir. Dostlar, demək olar ki, xörəyimiz hazır olub. Ətçi çox gözəl yayılıb mətbəxə. Baxın, belə sulu ciyərdir. İstədiyiniz hər hansı bir qarnirlə yeyə bilərsiniz. Yeməyimizi nə ilə servis edirəm? Tərəvəzli düyünə, bunu da hazırlama resepti kanalımızda var. Düyümüz hazır. İndi bu möhtəşəm ciyərimizdən də sulu, ləzzətli və yağlı. Qəşəng ciyərimizdən də qırağına əlavə edirik. İnanın, ətri o qədər gözəl gəlir. Bir də söz deyim dostlar, kim istəsə dəfnə yarpağı da buna əlavə edə bilər. Onun da ətri ciyərə xüsusən yaraşır. Yeməyimizi biraz da sumaq da vururam. Həm rənginə görə, həm də neyniyir? Təzyiq azaldır. Mən də reyhan qoyum qırağına. Qəşəng görünsün. İndi ən sevdiyim ana gəldi, dadına baxmaq lazımdır. Tərəvəzli düyünə inanıram ki, çox ləzzətli alınacaq. Həmişə kimi, amma dadı nədirsə, onu da deyəcəm sizlərə. Dəyərli izləyicilər, deməli, dadı hər bir şey çox yerindədir. Ciyər qurumuyub, sulu qalıb. Tam istədiyimiz kimi pomidor sosunda da xüsusən möhtəşəmdir. Amma bir də onu deyim ki, biberləri düşünürəm ki, ya iğnə ilə, ya bıçaqla biraz deşib atsaydım, aroması daha çox çıxmış olardı. Belə çox da bilinmir, həm də acılığı keçməyib. İkinci məsələdə biberin öz mövsümündə qatılmağı daha yaxşı olardı. İnanın ki, bu resept bir sözlə şedevrdir. Vallahi hazırlamağa dəyər. Hazırlayan hər kəsə indidən nuş olsun. Videomuzda zəhmət qarşılığı olaraq bəyənməyi unutmayın. Sağ olun, Allah'a emanet.